Ən çox görülən yuxular. 1. Qovulmaq. Qaçmağa çalışmaq hər kəsin öz arzusu ilə həyata keçirilən bir hərəkət növüdür. Başqası tərəfindən qovalanaraq qaçmaq isə kimdənsə qorxmağın və ya üzləşmək istəməməyin əlamətidir. 2. Diş düşməsi. Dişlər yalnız gülərkən və söhbət edərkən görülən bir orqandır. Yuxuda diş düşməsi özünə olan güvənini itirən adamların daha tez-tez görünür. Adamlarda daha tez-tez görünür. 3. Tualet tapmamaq. Hansısa bir deyilməsi gərək olan sirri gizli saxlayan adamların gördüyü bir yuxudur. Bu yuxunu yatan zaman sidik kisəsi dolu olan adamlar da görə bilir. 4. Başqa adamların arasında çıplaq dayanmaq. İşində və həyatda özünü köməksiz halda hiss edən adamların tez-tez gördüyü yuxudur. 5. Hazırlıqsız imtihan vermək. Hər bir işini dəqiqliklə görən və hansısa bir çatmamazlığı olan insanların gördüyü yuxudur. Belə adamlar ən az işlərini belə yarımçıq qoyub, yatsalar yuxularında imtihan verişlərini görürlər. 6. Uçmaq. Uzun zaman ağır işlər görən adamların yuxularında rahatlıq tapmalarına işarətdir. Onlar yatarkən özlərini quş kimi rahat hiss edirlər. 7. Yıxılmaq. Özünə idarəsindən yetirənlər ən çox gördüyü yuxudur. 8. Maşın sürən zaman idarə etməni itirmək. Öz işlərini nəzarət edə bilməyən adamların gördüyü bir yuxudur. Qəfildən bir qəza törətmək işlərinin uğursuzluğun nəticəsində əlamətidir. 9. Gizli bir otağa daxil olmaq. Bu yuxu onu görən adamın xarakterli olmasının işarəsidir. Gizli otağı tapması isə onun işlərində şansının artacağını işarətdir. 10. Gecikmək. Birisi problemlərini həll etmək əvəzinə ertəliyirsə, bu yuxunu görür. Bu yuxu həm də onun öz işini qoyub başqalarının işlərini həll etməyini bildirir.